Hər vaxtınız xeyir. Bu gün sizlərlə birlikdə iki üstü n ədədinin yaddaşda tutduğu yerin hesablanması qaydasına baxacağıq. Təbii ki, bunu ən rahat olun birinci deyəcəm. İki üstü n ədədinin yaddaşda tutduğu yeri hesablamaq üçün siz sadəcə n-in üzərinə bir kəlmə ilə tapa bilərsiniz. Məsələn, bizə verib iki üstü 5 ədədinin yaddaşda tutduğu yeri hesablayın. Siz deyirsiniz ki, heç nə. Bu 5-dir, üzərinə 1 gəlir, siz edir 6 füsur. Yaddaşda 6 bit yer tutur. Yəni, məsələn, sizə verib ki, 2 üstü 8 ədədinin yaddaşda tutduğu yeri hesabla. Deyirsiniz, 8-in üzərinə 1 gəlirəm, edir 9 füsur, 9 bit edir. Bunu belə də hesablaya bilərsiniz, amma necə gəldi, gəlin baxaq. Dedim ki, 2 üstü 5, sizə verib 2 üstü 5, belə verib özdə, baxın. 2 üstü 5 onluq say sisteminin yataqda tutduğu yer. Dedim ki, 5-in üzərinə 1 gəlib, 6 yaza bilərsiniz, elə 6 bit eləyə bilərsiniz. Düzdür mü? Və yaxud necə hesablayırdıq? Deyirdik ki, 2 üstü 5 nə deməkdir? Baxın, 2 üstü 5 onluq say sistemindədir. Bunu ikili say sisteminə keçirəndə neynirdim? Deyirdim ki, 5 dənə 0 yazıram, 1, 2, 3, 4, 5, bir dənə də 1 yazıram. Füsur. 5 dənə 0, üstü qədər 0, bir dənə də 1. İndi bu hansı say sistemində oldu uşaqlar? İkili say sistemində. Artıq mən bunu ikili say sistemine çevirdim. Çünki 2 üstü 5 onluq say sistemindəydi. Mən bunu ikili say sistemine çevirdim və aldım bunu ikili say sisteminde. İndi ikili say sistemi yataşa nə qədər tutur? Deyirəm ki, ikili say sistemi yaddaşda bir bit yer tutur. Çünki ikili say sistemi 2 üstü 1 şəklində yazılır. Bu da yaddaşda bir bit yer tutur. Bir bit yer tutur. O zaman bir simvol bir bit yer tutduğu üçün burada 1, 2, 3, 4, 5, 6 simvol olduğu üçün 6-nı da vurursunuz 1-ə, edir 6 bit. Deməli, yaddaşda nə qədər yer tutdu? 6 bit yer tutdu həqiqətən. Baxın, başqa bir sual. Məsələn, sizə verib 2 üstü 8 ədədi. 2 üstü 8 onluq say sistemində belə deyək də 2 üstü 8 onluq ədədi. Bu onluq say sistemində də onluq ədədi yaddaşda nə qədər yer tutur? Yaddaşda nə qədər yer tutur? Deyirsiniz ki, heç nə. 2 üstü n nə deməkdir? N plus 1 sayda yer tutur. Düzdür, onda 8 deyil, 2 üstü 8. 8 üstü 1 gəlirəm, 9 bit yer tutur. Heç nə, imtahanda bunu yazdım, getdi. Düz deyirsiniz. Amma hardan gəldi başa düşməyimiz üçün 2 üstü 8 onluq say sistemindədir. Mən bunu ikili say sistemine keçirəndə neyin deyirəm? Üstü qədər 0 yazıram. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə 0 yazıram. Neçə dənə 1 yazıram? Bir dənə 1 yazıram. Artıq bu hansı say sistemində oldu? İkili say sistemində oldu. Artıq onluq deyil, uşaqlar. Onluq bu idi, ikili bu idi. İndi ikili say sisteminin yaddaşı nə qədədir? 2 üstü 1, yəni 1 bit. Bir simvol, bir bit. Bir simvol, bir bit. Burada neçə dənə simvol var? İndi gəlin baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə simvol var. O zaman 9-u vururuz 1-ə, eləyir 9 bit.